Tanınmış rapçi, geçmiş host grubunun üzvü Orhan Zeynallı, ABŞ'ta yol cezasına uğrayıp. Kult Az haber verir ki, rapçi bu barədə sosial şəbəkədə qeyd edib. O bildirib ki, qəza nəticəsində beyin silkələnməsi yaşayıb və başının arxa hissəsində bir neçə tıçat yaranıb. Başımda cüzi daxili qanaxma var. 1-2 həftəlik yataq rejimindən sonra yenə normal həyata geri dönəcəm. Orxan Zeynallı bildirib.